Polşada ötən avqustun sonlarına doğru ortaya çıxan legioner xəstəliyindən ölənlərin sayı 23-ə çatıb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı məlumat yayıb. Açıqlamada ölkə üzrə 166 nəfərin legioner xəstəliyinə tutulduğu bildirilsə də, sevindirici haldır ki, sentyabr ayının 7-sindən indiyədək yeni yoluxma halı qeydə alınmayıb. Legionella bakteriyası ilk dəfə Polşanın cənub şərqindəki Rzeszow şəhərində meydana çıxıb. Sonrakı günlərdə bu xəstəlikdən əziyyət çəkən 144 nəfər xəstəxanalarda müalicə olunub. Rzeszow şəhər su şəbəkələrindən götürülmüş bəzi nümunələrdə legionella bakteriyası aşkar edilib. Bələdiyyə şəhərin bütün içməli su şəbəkəsini dezinfeksiya edərək, Kiçik Polşa, Lublin və Böyük Polşa bölgələrində də bəzi insanlarda legionella xəstəliyi aşkarlanıb. Bakteriyanın ilk dəfə harda və necə ortaya çıxdığını müəyyən etmək mümkün olmasa da, Polşa Daxili Təhlükəsizlik Təşkilatı təxribat ehtimalı ilə bağlı araşdırma başladılıb. Legionella bakteriyasının ilk dəfə göründüyü Rzeszow'un Polşanın Ukrayna ilə sərhədində yerləşdiyinə və bu yolla Ukraynaya silah və humanitar yardım materialları kimi bir çox yardım göndərildiyi üçün Rzeszow'un strateji əhəmiyyət daşıdığına diqqət çəkilib. Qeyd edək ki, legioner xəstəliyi legionella bakteriyasının yaratdığı ciddi ağciyər infeksiyasıdır. Sözü gedən bakteriyalara məruz qalan insanların əksəriyyəti bu xəstəliyə tutulmasa da, 50 yaşdan yuxarı insanlar, xroniki ağciyər xəstəliyi, böyrək və ya qaraciyər çatışmazlığı olanlar, xərçəng xəstələri, immun sistemi zəif olanlar, diabet xəstələri və siqaret çəkənlər risk altındadırlar. Yoluxucu xəstəlik antibiotiklərlə müalicə edilə bildiyi halda risk qrupunda olan xəstələrin 10% ölür. Şahin Qasımova, STV Xəbər.